Rusiyada yaşayan azərbaycanlı bloger Hüseyn Həsənov aldığı daha bir evin görüntülərini paylaşıb. Hüseyn Moskvanın ən bahalı və elit məkanlarından birində və şəhərə möhtəşəm mənzərə açılan binada 200 kvadrat metrlik 3 otaqlı mənzil alıb. Təmirsiz vəziyyətdə aldığı yeni mənzilin görüntülərini Instagram hesabının hekayə bölməsində paylaşan bloger tezliklə evə köçəcəyini bildirib. Bununla yanaşı Hüseyn Həsənov eyni kompleksdə anasına da mənzil alıb. Mənzilin yerləşdiyi məkan haqqında informasiya verməyən azərbaycanlı blogerin aldığı təmirsiz mənzilin qiyməti təxminən 54.5 milyard rubl, yəni 1.5 milyon manatdır. Qeyd edək ki, o Rusiyadan adam olub, amma etnik azərbaycanlıdır. Blogerlik fəaliyyəti ilə məşğul olan Hüseyn hazırda sahib olduqlarına görə elə özünə borçludur. Hüseyn Rusiyada ən populyar blogerlərdən biridir. Onun 12 milyondan çox Instagram izləyicisi var. Sosial şəbəkədə böyük auditoriya sahibi olan Həsənov müxtəlif oyunlar keçirməklə sosial media hesablarını inkişaf edir. Hüseyn restoran işi ilə məşğul olur və şəxsi geyim markası var. Bakıya tez-tez gələn Hüseyn Həsənov burada da gənclərin diqqət mərkəzində olan məşhurlardan biridir.